qonağımız Ağayeva Telnaz Ataxan qızıdır. Buyurun, sizi dinləyirik. Mənim oğlum Ağayev Ziyafəxrəddin oğlu tutulur. Mən Azərbaycanın prezidenti Cənab İlham Əliyevdən xahiş edirəm. Vicə prezident Məlik Xan Əliyevdən xahiş edirəm. Əfv fərmanı, əfv amnistiya mənim oğluma kömək eləsinlər. Dövlət qurumlarından xahiş edirəm. Kömək eləsinlər mənim oğluma. Əfəs olsunlar. Ümumiyyətlə, Telnaz xanım, biz də bir media qurum olaraq bu məsələ ilə bağlı adəti üzrə qurumlara məlumat verəcəyi bu öz yerində. Oğlunuz da neçə il iş veriblər? 7 il iş kəsibdir. 7 il iş kəsibdir. Nə ilə bağlı olub ümumiyyətlə həbs olunması? Narkotik. Narkotik maddi ilə bağlı da. Birinci dəfədir yoxsa? Birinci dəfədir. Birinci dəfədir. Neçə yaş var oğlunuzun? 35 yaş. 35 yaş var. Siz ümumiyyətlə bir valideyn olaraq bilirdiniz mi bu nəsə bir narkotikla bağlı, nəsə bir məşğuldur və ya da əlaqəsi var? Bundan məlumatınız var idi mi? Yox, bilməmişəm. Demək, Telnaz xanım, görürəm, oradan da vücudunuzdan da bilinir, yaşlı qadınsınız, xəstə anasınız. Mənə də gəlir ölkə prezidenti bunu nəzər alacaq. İnşallah Allahın köməkliyinə əf armanı veriləcək, salamatlı olsun. Qarşıdan ölkə prezidenti Cənab İlham Əliyevin ad günü də gəlir. Yəni, humanistlik göstəriləcək. İnşallah o gün olacaq, yıllarımız əfə düşəcək. Biz də sizi təbrik edəcəyik. Narahat ol. Narahat ol. Telnaz xanım, sonra istəyiniz nədən ibarətdir? Mehriban xanıma nəsə müraciət edə bilərsiniz. Buyurun. Vicə prezident Mehriban xanımdan xahiş edirəm. Evdə xəstə qızım, üçüncü qrup təhsildir. Mənə kömək eləsin, qadın deyilənim yoxdur. Mən də qocalanayım, kömək eləyənim yoxdur. Oğlumun ali təhsildir, ona kömək eləsinlər, azadlığa qulaqdırsınlar. Telnaz xanım, narahat olmayın, yenə də təkrarən deyirəm, biz də bir media qurum olaraq məlumatlarımızı verəcəyik. Hər halda müsbət cavab alarıq, inşallah. İnşallah.